Fevralın 7-sinə təyin edilmiş növbədən kənar Azərbaycan Respublikası Prezidenti seçkiləri ilə əlaqədar Mərkəzi Seçki Komissiyasının maarifləndirmə proqramı çərçivəsində aşağı seçki komissiyalarının üzvləri üçün treninqlərə start verilib. Treninqlərdə 109 saylı Qazaq Seçki Dairəsinin aşağı seçki komissiyası üzvləri iştirak edib. Məşğələlər Mərkəzi Seçki Komissiyasının təşkil etdiyi trenerlər üçün trening kursunda iştirak etmiş trenerlər tərəfindən aparılıb. 3 gün davam edəcək treninglər gün ərzində 2 dəfə olmaqla hər sesiyada 36 nəfər məntəqə seçki komissiyası üzvünün iştirakı ilə keçirilir. Seminarda çıxış edən 109 saylı Qazaq Seçki Dairəsinin sədri Xəyyam Salihov bildirib ki, məntəqə seçki komissiyasının üzvləri seçki məntəqələrinin səs verməyə hazırlanması, səs vermə prosesi, seçki günü müstəsna hallar, səslərin sayılması və səs vermənin nəticələri haqqında rəsmi protokolların doldurulması da daxil olmaqla bütün seçki günü prosedurları barədə aydın və müfəssəl məlumatlar əldə edirlər. 7 fevral 2024-cü il tarixdə keçiriləcək prezident seçkilərlə əlaqədar olaraq və Azərbaycan Respublikası Mərkəzi Seçki Komissiyası tərəfindən təsdiq edilmiş əsas hərəkət və tədbirlərin təqvim planına uyğun olaraq 109 saylı seçki dairəsinin nəzdində olan seçki məntəqələri üçün də bugün trening kurslar keçirilir. Trening kursların əsas məqsədi səs vermə günü məntəqə seçki komissiyası üzvlərinin üzərinə düşən vəzifələr, onların vəzifə borcları və səs vermə günü edəcəyi, mərhələli şəkildə edəcəyi hərəkət və tədbirlərdir. Tədbirlər bir iştirakçıya təlimlərdə istifadə etmək və yaxından tanış olmaq üçün Mərkəzi Seçki Komissiyası tərəfindən hazırlanan seçki günü üçün yaddaş kitabçası, eləcə də səs vermənin nəticələri haqqında protokol nümunəsi və bir sıra digər zəruri metodiki vəsaitlər, əyani materiallar da təqdim olunub. Sonra seminar iştirakçılarını maraqlandıran suallar cavablandırılıb. Kamran Əskiparalı, Rüfət Tağıyev, Səs TV, Qazax.